Xantılar Rusiya Federasiyasının Tümen vilayətinin Xanti Mansi Muxtar Dairəsində Ural dillərinin Fin-Uqur qrupuna aid dilində danışan xalqdır. Antropoloji cəhətdən ağ irqi ilə sarı irqi arasında keçid irqi sayılan Ural tipinə aiddirlər. Xantılar Sibirin Rusiya tərəfindən işğalından sonra zorla pravoslavlaşdırılmalarına baxmayaraq özlərinin qədim dini görüşlərinin və şamançılığı hələ də saxlamaqdadırlar. 1989-cu il məlumatına görə xantıların sayı 23 min nəfərdir. Rusiyada tayqanın dərinliklərində məskunlaşıblar. Bir zamanlar onların yaşadıqları yerləri bələdçilərsiz tapmaq qeyri-mümkün idi. Çünki qədim adətlərinə sadiq xantıların yaşadıqları ərazilər xəritələrdə dəqiq göstərilmirdi. Xantıların soykökündə qədim Paleoasiya tayfaları ilə yanaşı, 1-ci minilliyin ortalarında Şimali Qazaxıstan və Qərbi Sibirdən Ob çayı hövzəsinə gələn Altay-Uqor tayfaları da iştirak edib. Xantıların əsas məşğuliyyətləri balıqçılıq və ovçuluq, şimalda isə maralçılıqdır. Geyim hazırlanarkən xam mal kimi gicitkan, balıq və maral dərisindən və çətənədən istifadə olunur. Yarım köçəri həyat keçirən xantılar yayda yurtalarda, qışda isə qazma evlərdə yaşayırlar. Kişilər başlıqlı üst geyimi, köynək və şalvar, qadınlar don, xələt və kürk geyinirlər. Ən çox xoşladıqları yeməklər ət və balıqdan hazırlanır. Zəngin folkloru olan xantılar qəhrəmanlıq nağılları, mərasim və lirik nəğmələr yaradıblar. Xantı Mansi Muxtar Dairəsinin ərazisi meşələr, neft və qaz yatağları ilə zəngindir. Xantıların əksəriyyəti meşə materialı tədarükü, neft və qaz çıxarma sahələrində çalışırlar.